abunə olmağı və bildirişləri açmağı unut. Bu ekrandakı nədir bax sağdakı. Nə oldu la öldüm. Nə indi biz suyun altında limitsiz qala bilərik. Qız bizən ağardı ki Qız bizə nə sə elədi? Öptdü, münağardı, üstən də şey qoydu. Aparatı qarnımıza soxdu. İndi suyun altında balıqlar bizim arxamızda gedir. Biz isə limitsiz. Ona bax o aynanın o tərəfində də embrionlar fırlanır. E, suyun altında limitsiz nəfəs alırıq. Superdir ki. Olduq akvamen. Oğraşdı akvamen olduq da. Yəni balıqlar arxamızca Özümüz də suyun altında nəfəs alırıq. Daha doğrusu nəfəs almadan üzürük. Nəfəs alsaq, yəni hava falan keçər gedərdi. Bula, bu la boy mən hər dəfə təəccübləndirir də, yəni hər dəfəsində. Bəki çox qızlar heç bizim ziyanımızı yəni istəmirdilər, pisliyimizi istəmirdilər. Prosta bəlkə təkiddilər, tənha idilər tən deyə istəyirlər ki, biz onlarla oynayaq. Çünki balaca uşaqları idilər, axır fikər verdiniz kiçik adamlar görmüşük, onlar balaca uşaqlar idi. Sadəcə oynamaq istəyirdilər. Aha, o nə idi? Elə qara corabı idi, nə idi o? Yoxsa balıqdımı o? Bu nədir вообще? Oy, belə bu, bu miatla tikilər, belə nəhəng tikilər sevirəm mən oyunlarda. Yəni bir növ real həyatda heç vaxt ə, görməyəcəyim bir atmosfer yaradırlar da, yəni məlum məsələ. Bunadı başa. Buna gəlir. Aha, bu çərçivə idi. Çərçivə açıldı və nə gəldi onun içində? Nə var bun çəndə? Qısa yol açdıq özümüzə yoxsa nə? Bəlim yerdə düzmü gedirik biz? Bəlkə o açılan bağlanan yerə girməliyik. Çox suallarım var, çox oyunu. A, yox, bu e, gizlin şeylərdən biri idi biz. O birsə səviyyələrdə açdığımız. Və belə başa düşürəm ki, biz artıq bunların bəzilərini qaçıtmışıq. Çünki, yəni bu boyda oynayırıq, hələ üçüncüsüdür. Böyük ehtimalla qaçıtmışıq. Yaxşı, gedəyim balıqlar, gedəyin. Mən sizin hökmdarınız. Arxamza gedisiniz. Ya bunlar çox acdılar, gözləyirlər ki, ölüm sonra məndən yisinlər bir bir qüsok harəsi. Elədir ki, məndən xoşlara gəlir. Ha, hə, biz nə haqqında danışırdıq? Qızlar haqqında suyun içindəki. Ya o qızlar tək idilər, ya o qızlar bizə kömək eləmək istəyirmişdirl. Biz isə öz uşaq qorxumuzla onlardan qaçırdıq. Həyəcandan ölürdük, bir-birə boğulub. Ay, çox qəribədir. Ciddən. Çox qəribə oyundu. Sevdim bu oyunu. Özə çox Əslinə gəlir bu oyuna oturub ə, bir də nə canlı yayım açıp bir dəfəyə keçmək olardı. 3-4 saat. Allah əziləcəm dəqiqə. Yox, əzilmədim. Şo yaxşı qurtardım. Bu nədir belə? Burda. Bun arasından gərək. Altından ay! Oy bilə. Oy bilə iki yerə bölündüm yə. Ye. Təxmin eləməmişdim. Hey, heç təxmin eləməmişdim, elə bir şey olacaq. Demək ki, indi fırınanda məni çəkəcəy onlar. Aha, başa düşdüm, başa düşdüm. Fikir verin, yuxarıda qırmızı tutacaq var. Va, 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 va. Bu. Burdan prosta tuturam. Burdan hava fırınanda keçirəm. Və yenə yuxarıda var tutacaqdan. Mhm, paşa düşdüm. Level dizayını superdir də bu, yəni bu oyunun. Uy bla. Uy bla. Uy bla. Uy bla. Hara getdim mənim yətdə? Düzmü getdim? Yoxsa davam eləməli idim? Yeninki düz getdim. Və o isti nədir orada isti isti elə bil üstündə. Adamda o nədir? Ay bilə məytlər də, ay özü isti istidir. Yaxşı. Papağımız da yoxdur əsində. Bəzilərini bəlkə də sağdır. Ay bilə o nə idi? Alə içinə düşdü. Bədən üzvü idi, nə idi o? Soruşmaq istəmirəm hansı bədən üzvü idi, nə idi. Bilmək istəmirəm. Ay, bə, unutdum, çox gec çatdı mənə. Vallahi mənə çox gec çatdı, işıq idi o bizi öldürən işıq. Aha, o ora tərəfə gedir. vur vur ayağımı vur düz başımdan on ağayır o, o daşı o tərəf daş dediyimiz yəni bu platforma tərəf aparır bu yoxsa nə başqa mənası məncə yoxdur onun aha Deməli platformu çox aparmaq lazım deyil. Şığa çatdıra bilmirik yoxsa. Başa düşdüm. Başa düşdüm. Hamımız öz səhflərimizdən öyrənirik. Ona görə də hər birimiz oyunları sevirik. Çünki oyun oynayarkən dəhşət çox səhflər eləyirik. Bəzilərini bilə bilə eləyirik, bəzilərini təsadüfən eləyirik. Bля. Бля, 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 бля. Və məsələn o elədiyim səfrlərdən biri də buydu ki, o platform sən demə burada lazım imiş. Elə belə axıra kimi aparmaq lazım dilmiş onu. Mən də mən yarımçıq saxladım, axıra kimi aparmaq lazım imiş. Heç bir şey. Atalar üçdən deyib, üçüncü dəfədəm öləm. Yoxsa üçüncü cəhdim də demə? Bir az burada saxlayırıq bunu. Aa. Uf, mən qoyuram. Xahiş edirəm videonun bu hissəsini kəsib sonra kontekstdən kənar istifadə eləməyin. <laughs> çox mənasız ölümdü. Ölüm Bax, axırıncı çox mənasız idi. İşığın getmə trayektoriyası çox pisdə yəni. Aha, indi bunu belə aşağı biraz aparmaq lazımdır. başa düşdüm. Başa düşdüm ki biz oradan tullana bilərik. Düzdürmü? Məlum məsələ ki, düzdür. Sadəcə mən onu yaxşı aparmadım. Qoy bir kruq da gəlsin, biraz da da aşağı salaq onu. Mən fikirləşdim ki, bu bördəki, yaxındakı, yanındakı çıxıntı var sağ tərəfdə. Mən fikirləşdim ki, o çıxıntının üstündən yapışıb qalxacaq. O da səndəmə deyilmiş. Ə, o o heç bir faydası yox imiş. Və belə eləmək lazım imiş. Gözləyəy işıq gəlsin keçsin. Hər ehtimalla qarşı risk eləmək istəmirəm çünki. Hazır işıq belə qaydanda öz rahat işimizə görək də yəni. yəni Həyəcanı tələsək necə deyələr tələsən təndirə düşür. Təndirə düşmək istəmirəm. Təndir çox istidir və gəlib ara çıxdı. Yusfaha, hə, vəsə düstullandım. Qəşəng. Qəşəng. Biz bu suya tullanmasaydıq ə, ölmüşdük. Çox düzgün traektoriyə seçdim də, yəni tullanmaq üçün. Nəcəb itlər yoxdu la? İtlər hürürdü hər yerdə. Və o nə də la? Ət parçalarıdır. Yox, yuxarı çıxmayaq birinci. Hələ burə bir dən burada foranaq. Dia annəsə başa düşmədim mən. Su burada değilsə yuxarıda pataloqda su nətər forlanır. Daha pataloqda su nətər durur. Buna bax. Su pataloqda nətər durur. Hələ o tana qızı görürəm, bax saçları dalğalanır. Bəsə bilmirəm, ey qızlar rəjə bizim dostlarımızdır yoxsa yenə də bizə problem? Amma qızlar əvvəl şey eləyirdilər də, bizi boğurdular. Əvvəl boğurdular, indi boğacaqlar görəsən? Aha, bu buranı açır. Bəlkə qızı burada bağlamalıyıq ona görə. Satdı. Qız gələcək, qızı burada bağlamalı olacaq. Ki qız bizə mane olmasın. Orası belə bir sual, əgər bir suyun altında limitsiz ıı, qala biliriksə, qız bizə nə eləyəcək? Yəni uzaqbaşı. Aha, buna də belə. Kiminsə otağıdır. Ha, yox, boğulmuram, dəqiq boğulmuram, orasını bildim. Kiminsə otağıdır bu vaxt ilə. Aha. Bura nədir? Burdan biz çıxdıq bayaq. Aha. Bir də təzədən qayıtdıq. Mhm. Qəribədir. Qəribə deyiləsən, sadəcə məntiqini tutmamışam hələ ki, biz burada nə eləməliyik. E, belə başa düşdüm ki, aha, gördüm bunu. Bu bizi kifayət qədər hava yatacaq. Yox, bu bizi kifayət qədər havaya atmadı. Bəcə hansı sandıqdan falan var burda? Sandıq dediyimiz, yəni daşmalı olduğumuz nəsə var burda bəlkə. Ki o taxtanın altına qoya bilərik. Mhm. Yox, heç birini götürmək olmur burada. Və bunlar nədir belə? Bu serverlərdir. Bunlar, bunlar nədir belə? Və o, o nə varlıqlardır al, orada Zephorest-dəki varlıqları görürəm burada. Zephorest-dəki varlıqları görürəm. Aha, burada pilləkan var. Burada pilləkan var. Bunu nə eləyir indi? Hıh, -hı, qəribədir. Deməli fikir verin, burada taxta yarımçıxdı. Taxta yarımçıxdı. Başa düşdüm. Burada taxta yarımçıxdı. Biz sadəcə düzgün moment seçib o taxtanı oradan salmalıyıq kubiki. Və belə yox, belə eləməməliyik. Belə düzgün deyil. Belə də düzgün değildi. Düzgün tayminq seçməliyik burada deməli uşaqlar. Burada düzgün vaxtı verməliyik o taxta dəmiri ki. Və belə bir şey olsun. <laughs> Hozuluq eləy bir az. Məsələ budur. A indi ikinci məsələ biz bunu necə çıxardacağıq yuxarı? O da var. Uf, 16-da qalmaq istəməyimiz də heç. Aha, bunu da bıçaq altında tuturuq. Bu bu əyriliyi bura mırta qoymıblar. Yəni məlum məsələdir ki, burada onun üçün qoyublar ki, o kubikozu atsın ba belə. Nə qəşəng çır alır, ləzzət eləyir. <laughs> Çop baba tutur. Ça belə səliqəli uçur. Getdi yaxşı, gedək. Yəni bildim, sözümü geri alıram. Artıq qızlar bizim problemimiz deyil. Bu bunun üçünü idi ki mən va belə bir şey eləyim. Belə uçsun bu. Vaxtında mən örtüm o yuxarıda qalsın. Va belə bir şey eləyim. Özüm də təzədən burdan qruq vurum, qaydım yuxarı çıxım. A və o birincinin altına ikincini qoyum. Sonra da ikisinə də dalbadal aktiv eləyim. Bir qalxacaq, o birisi də lap başda qalxacaq. Əla bil ki, eləliklə yuxarıda, beləliklə yuxarıdakı suya çatacam və yuxarıya suya çatan kimi böyük ehtimalla oranın qra qravitasiyası sunidir deyəsən burada. Yəni məntiqə görə adamın ağlına gələn ilk şey odur ki, qravitasiya sunidir. Əgər qravitasiya sunid disə, biz ora yuxarı toxunduğumuz zaman artıq ə, şey olur. Abi siz nə edirik? Və belə bir şey edirik. Mən, görəsən, toxun. Buna da la. Ze Forest. Bildiyiniz Ze Forest. Əlaqəsi yoxdur ki bundan onun. Bəlkə də var, yə, xəbərim yoxdur. Nə fikr verin? Mə bildiyiniz Ze Forest. A, Pota, nə bilim, o arıq Ay bilə. Bilmədim. Bilmədim, sənöl bilmədim. Bu nədir burada? Bu, bu nədir? Transformatordur, nədir bu yekə? Nədir bu? Nə oldu? Bu yəqin ki, o süni gravitatsiyanı yaradan ə, aparat Elə. Başqa təxminlərim yoxdur. İkincinini də çıxardaq, görək nə olur. Əgər su düşsə, həqiqətən də bu həmin aparat imiş. Yox, prosta buranı açırmış o. Su bako koymuş yekə. Çox qəribədir. Yaxşı çıxaq görək nə baş verir. Arxası nə gedir? Qaqaş bezmədi, yəni bu qədəm cavabsız suallar olandan sonra ya qaqaş bezmədi. Görək bu tərəfdə nə var. O, o işçilər, ofis işçiləri. Deməli papaq tapmalıyıq. Burda da yeyək qutular. Və yeyək qutulardan birini götürməliyik, məlum məsələ. Boş-boşuna qoymıblar o qutunu. Yəqin ki o qutu, o qutu o başda bizə nəyə sə lazım olacaq. Başa düşdüm. Ay Allah, ona bax. Yeki adamla balaca adam. Yəni balaca uşağın yek adam Ay, dəmən yoxam burda. Vay. Nə oldu? Ola nəssə məndən? Elə-belə yoxladım. Sadəcə yoxlamaq üçün tərpəndim də, yəni. Sadəcə yoxlamaq üçün tərpənmişdim. Ki görüm o nə eləyəcək də, yəni o balaca uşaq var yanında. Ümumiyyətlə balaca uşağı nəyin edir orada? Atasıdır bəlkə özü, nə bilməyim, iş yerinə gətirib ki, oğlum bax, falan yerdə işləyirəm. Adamlar zombi adamları daşıyırıq arada belə. Gəl bax sənə. Ümid edirəm amma qayıdıb baxmayacaq bir də təzədən bura. Məndə elə bilmişdim ki, bu kubik mənə başqa nə də lazım olacaq. Heç nə də lazım deyil. Bir dənə şeyə görə lazımdır. O, oh, suyun səviyyəsini qaldırmaq, artırmaq, az -art artırmaq. Aha. Yox, kubik nəyə sə lazımdır? Və mən mənə çatdı nəyə lazımdır? Kubik orada qapını saxlamaq üçün lazımdır. Kubik dediyimiz bu bu nədir qutu. Sərf orada o ə, şeyi saxlamaq üçün də qapını. Yəni bu birinci variantdır. İkinci variant kubiki ə, özümüzdən aşağı salmalıyıq nəyəsə. Просто aşağı salmaqda məna görmürəm, yox. aşağı salmaqda məna yoxdur. Bunu belə eləyirik. suun səviyyəsi salırıq. ya qaldırırıq. Ha belə. Qarabağlı. Çox gözlə. Bunu necə eləyək ki, nə şiş yansın, nə kebab. Və belə eləmək lazımdı. Və mən çox səhv elədim, qutunu rəp ardım pisizniy. Of, of, of. Qutu orada yox, bu tərəfdə lazımdır. Ki mən orada sonra suyun üstünə çıxıb tullanım. Başa düşdüm. Qutu heç ora lazım değildi. Belə yarımçıq dəyişəcəydim gravitatsiyanda dorsu suyu. Özüm sonra qutunun üstünə çıxıb tullanıb ordan gedəsi idim, gedəcəktim. Nə o da ki özümə iş artırdım sadəcə o tərəf aparmaqla. Yaxşı, görək. Belə eləyək. Qapa açılır. Suyu çəkən kimi mən. Bu da düşəndən sonra təxminə bax, təxminə bax belə. Vəsü. So, suyu bu səviyyədə saxlayıram. Həm qapa açıq qalır, nə şiş yanır, nə cavab. Özüm də buradan belə tullanıb keçə bilərəm. Dadarsız üzüb keçə bilərəm. Yaxış. burdan da böyle düş. Vissa. Keçdi buranı. O yumruğum yaxşı şey oxşamır. Ha. Öz aramızdır. Gerek aşağıda nədir o yumruğun altında. Bu barmak da o. Aa, adamlara bax. Adamlara bak, adamlara bak Yoxlayırlar ya. Ser Bunlar. Yəni bildiyin kompüter serverlərinə oxşayır aşağıdakı aparaturlar. Bəlkə də kompüter serverləri həqiqətən də belə işləyirmiş. Bizim xəbərimiz yoxdur. Sadəcə altdakı adamlar getdi yoxsa? Yox, altdakı adamlar ordadır hələ də. Yoxluyorlar serverləri falan. Ya yox. Yox, mən adam görmürəm aşağıda. Sadən biraz çəkinərəm aşağı düşməkdən. Yuxarıda heç nə yoxdusa, aşağı düşməliyəm məcbur onsuz da. Sözəsə bu şariklər əslində baxıram, yoxdur yuxarıda heç nə. Buradan çıxa çıx bilmirik. Deməli avtomatik aşağı düşməliyik də, yəni. Və o nədir? Bombalara oxşuydur bunlar. Yox, bunlara yaxın qalmıram mən, yaxın durmuram. Deməli, o suyun altdakı qız bizə gücünü verdi məncə. Pis bir şey dilmiş. Mən də paz dildim qıza. Aha, indi düşəcəyamsan. Of. Of. Ha? Ah. Mənim dostlarım oldu samınız? Belə, bunlar hə witch'siz şeylər də la. Hamsının başı şibi oxumaqdan. Ha başı var amma oxumur, söhbəti budur da. Amma başı var hamsının. Gəlin ala, nə witch'siz şeylər sizə. Gəlinə, gəlin. gəlin. Gəlin ay bula. Oo, siz nə yaşayırsınız? Amma fondakı əqrəbdir yoxsa maşın? Maşın. Yekə maşın əqrəbə oxşuyur. Davay, hə bir işə yarayın, qaldırın məni. Fikir verin, çəyə ehtiyac yoxdur heç. O papagaya. Gözünüz çatmır. Naysə, bunlar məni çox yuxarı ata bilmirlər. Bilmirəm niyə. Bu boyda bir talpa adam mənə ata bilmədilər də üst üstə çıxıb. Yaxşı. Onda belə çıxır ki, belə çıxır ki, suyun səviyyəsini qaldırmaq lazımdır. Bu nə də la. Ay bilə, yazğın ayaqları yoxdur. Düzəməli qaça bilmir. Ona bax. Ay, Ayaq, ayaqları yoxdur. Bir yandan da belə fırtılıqlar var. Fikir verin. Arada tərpənirlər. Hı, bildim. Mən buraya çıxarmalıyam, sonra yox. Getdik. Getdik. Bunu da götürün, amma yox, götürmür. Götürmür. Götür. Bağışda, Brad, sən sənsiz getməli olacaq. Bu da da məni qaldırın yuxarı. Atın görüm suya. Ay, sağ ol. Bax görə bu başqa məsələ. Onlar da arxamıza gedirəy. Ay yallah, nə qəşəklər. Ha nə nə Sadiq adam, nə, nəssis, sənə ad verim. Hamsi Nərbəlanın fanatlarıdir. Ha, hə, söy bastım. Ha, hə, sonuncu moment bastım düyməni işlədi. Siz kimsiniz? Siz də gəlin qoşulun. Gəlin, gəlin mitinq eləyirik, gəlin. Gəl işləmə. Maşını artırmaq üçün mitinq eləyirik. Davalar gəl. Yığışın getdik. Yığışın gələcək bizimlədir. Tiganta Septem partiyası. Davalar gəlin. Oy, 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 oy. Burada 2 variant var. Ya siz tullamalısınız, sonra mən tullahanam. Ya da ki, ba, belə eləyirik, siz mənə o birisi tərəfə atırsınız. İndi yadıma çəkdi ki, belə bir şey bacarlarlar. Ay! Ay bilə, yazıqlar. Yazıqlar. Lom paketlər. <laughs>